Mən sadəcə bir şeyə heyfsilənirəm. Bugünkü günədən də mən deyirəm, çünki artıq o mənə də çatdı, o zərbə mənə də dəydi. Məlik Dadaşovun zamanında 70 illiyini keçirmədi. Məlik Dadaşov 72 yaşında öldü. 70 illiyini qeyd eləmədilər. 2 ildən sonra Məlik Dadaşov rəhmətə getdi. Rafael Dadaşov da 70 illiyini qeyd eləmədilər. Artıq mənim 71 yaşım. Mən bir ilim qalıb da atamın yolu ilə getsəm. Belə çıxırdım. Layiqli qiymətini xalq verib, onsuz da xalq verir layiqli qiymət. Ondan yüksək qiymət yoxdur, xalq verir. Məlik Dadaşov kiçik Azərbaycana sığmayan böyük aktyordur. Allah mənə ömür verir ki, mən hələlik Məlik Dadaşov haqqında verişlərdə iştirak edə bilirəm. Ümid edeyim ki, yəqin zaman gələcək, mən də dünyada olmayacaq, mənim də haqqımda veriş edəcəksiniz. Amma bir də onu bilirəm ki, oğlum mənim haqqımda bu qədər danışa bilməyəcək. Oğlan mən danışa bilməyəcək. Yəqin ki, Səydəni çağırarsın, Səydən danışar. Çalışın ki, montajda dəyərli yerləri saxlayın. Yaxşı yerləri saxlayın. Bacarırsınız o 70 illiyi kəsməyin. O 70 il yaxından, çünki o cür sənətkərə 70 illik eləməmək mən deyirəm ki, sadəcə olaraq bu nədir, onun qəstinə durdular, belə çıxır. Oğluna da həmin münasibətdir. Allah rəhmət eləsin.